Martın 26-sında Rusiyanın bir neçə şəhərində minlərlə insan küçələrə çıxaraq Rusiyanın baş naziri Dmitri Medvedevin istefasını tələb ediblər. Aksiya iştirakçıları Rusiya hakimiyyətinə birbaşa olaraq Medvedevin ünvanına tənqid və təhqirlər səsləndiriblər. Polis aksiyaya müdaxilə edib. Mitingin təşkilatçısı Rusiyanın müxalifət lideri Aleksey Navalny polis tərəfindən həbs edilib. Verilən məlumata görə Rusiyada 2012-ci ildə keçirilən parlament seçkilərindən sonra baş verən etiraz aksiyalarından sonra hələ belə miting keçirilməyib. Keçirilən aksiyalarda insanların sayının 10 mindən çox olduğu bildirilir. Əvvəlki aksiyalardan fərqli olaraq bu dəfəki mitingdə Rus polisi daha qəddar və kobud rəftarı ilə yadda qalıb. Rusiya Daxili İşlər Nazirinin müavini Aleksandr Qaraboy bəyan edib ki, polis martın 26-sındakı kütləvi aksiyalar zamanı xoşa gəlməz hadisələrə görə məsuliyyət daşımayacaq. Hal-hazır ki, məlumatlara görə aksiyalar zamanı 130-dan çox adam həbs edilib. Mitingdən çəkilən görüntülərin Rusiya kütləvi informasiya vasitələri ilə yayılması qadağan edilib. Görüntülər sosial şəbəkələr vasitəsilə yayılıb.